Rusiya sülh məramlılarının müvəqqəti məsuliyyət zonasında güllə yarası alaraq ölən erməni döyüşçü Qorum Martirosyan barədə əlavə informasiya ortaya çıxıb. Kalibr Telegram kanalının məlumatına görə insident Şuşanın Qaybalı kəndi istiqamətində baş verib. Martirosyanla bağlı hadisə baş verənə qədər o, üçüncü şəxs vasitəsilə Azərbaycan tərəfi ilə əlaqə saxlamağa çalışıb. Martirosyanın bizim hüquq-mühafizə orqanlarına təslim olmaq niyyətində olub. Buna səbəb isə xidmət yoldaşları tərəfindən alçaldılması olub. Görünür, onun niyyətindən separatçıların xəbəri olub, çünki zəng açıq əlaqə vasitəsilə həyata keçirilib. Ötən gün təxminən saat 21:20 radələrində avtomat səsləri eşidilib, bundan sonra hadisə yerinə Rusiya sülh məramlıları və təcili tibbi yardım maşınları gedib. Separatçı cinayətkar rejimin fikrincə bu cür nümayişkərənə edamlar düşmənçilik ideologiyasından imtina etmək istəyən hər kəs üçün dərs olmalıdır. Təslim olmağa və ya Azərbaycan vətəndaşlığını qəbul etməyə çalışan hər kəsə zərərsizləşdiriləcək ya da İzara Balasanyan və 4 övladı ilə bağlı vəziyyətdə olduğu kimi Milli Təhlükəsizlik Xidmətinə veriləcək.